Salam, hər vaxtınız xeyir olsun. Nağıl Talıbovun riyaziyyat kitabından izahlara davam edirik. Mövzumuz bölünmə əlamətləridir. Və bu mövzu haqqında mövzü aid izahı bir öncəki izahda demişdim. Ona görə də burada çalışmaların izahı olacaq. Başlayaq çalışmaların izahına. İlk çalışma 1-də görək nə yazır. Bizdə yazır ki 48 72 57 71 85 94 60 150 125 40 ədədləri içərisində 2-yə bölünən, birincisi 2-yə bölünən, ikincisi 5-ə bölünən, üçüncüsü eyni zamanda 2-yə və 5-ə bölünən ədədləri seçib yazın. İlk öncə 2-yə bölünən ardı, elə burda qarşısında yazıram. 2-yə bölmə əlamətlərindən bilirik ki, bütün cüt ədədlər 2-yə qalıqsız bölünməkdən söz gedir. Qalıqsız bölünür, tam bölünür. Ona görə də ansılar cüt ədədlərdir. O cüt ədədləri yazırıq. İlk olaraq 48-lik cüt ədəddir, deməli bölünəcək 2-yə. Yazırıq 48. Daha sonra 72-dir, bəli, bölünəcək çünki cüt ədəddir, bölünəcək. 57 təkdir, bölünməyəcək. 75 təkdir, bölünməyəcək. 85 təkdir, bölünməyəcək. 94 cütdür, deməli bölünəcək 94. Daha sonra 60 cütdür, bölünəcək. Yazırıq 60. 150 də cütdür. Bu da yazırıq 150. 125 təkdir, bölünməyəcək 40 cütlü yazırıq 40. Deməli, bunlar oldu nə? 2-yə qalıqsız bölülən, yəni ədədlər oldu ki, 2-yə də hansı ədədlər bölünür? Bütün cüt ədədlər. Cüt ədədlər hansılardır? Sonu 0, son rəqəmi 0, 2, 4, 6, 8 olan bütün ədədlər cüt ədədlərdir. Yəni cüt rəqəmlər var ki, bu rəqəmlərlə qurtaran, yəni son rəqəmi cüt rəqəmlərlə qurtaran bütün ədədlər cüt ədədlərdir. Bu qədər keçirik növbəti 2 dənə yazıq. Yazıq 5-ə bölünən 5-ə bölünən ədədlər haqqında danışanda demişdik ki, sonu 0 və 5 rəqəmi ilə qurtaran bütün ədədlər 5-ə bölünür. Son rəqəmi 5 olmalıdır və ya 0 olmalıdır. 48 5 deyil, 72 bölünməyəcək, 57 bölünməyəcək. 75 əlbəttə bölünəcək. Deməli 75. Daha sonra 85 bölünəcək. Yazırıq 85. 94 bölünmür, 60 bölünəcək. Sonu 0-dır, bölünür. 150 bölünəcək. Yazırıq 150. Daha sonra 125 bölünəcək. Yazırıq 125 və 40 da nə olacaq? Bölünmüş olacaq çünki sonu 0-dır. Sonu baxırsınız ki, 5 və 0-la qurtaran ədədlərdir ki, bunlar da 5-ə qalıqsız bölünür. 3də yazılır ki, eyni zamanda 2-yə və 5-ə bölünən ədədlər. Həm 2-yə bölünsün, həm 5-ə bölünsün. Burda deməli sonu 0-la bitən ədədlər götürüləcək ki, çünki sonu 0-la bitirsə, həm tüt ədədi olacaq, həm də ki, sonu 0-la bitən ədədlər 5-ə qalıqsız bölünür. İlk olaraq 60-ı götürürük, 60. Daha sonra 150 da sonra 125 yox bir dənə neçədir 40dır. Deməli 3 dənə də belə ədəd var ki, həm 2 eyni zamanda 2-yə və 5-ə bölün, qalıqsız bölünür. Keçirin növbəti çalışma 2-yə 2-də yazır ki, 2-yə və 5-ə bölünən ən kiçik və ən böyük iki rəqəmli ədədlərin cəmini tapın. 2-yə və 5-ə bölünən ən kiçik və ən böyük iki rəqəmli ədədlərin cəmini tapın. Yəni çəmi həm 2-yə bölünsün, həm də 5-ə bölünsün. Bilirik ki, ən kiçik 2 rəqəmli ədəd 10-dur. 10 beşə də bölünür, 2-yə də bölünür. Deməli, kiçiyi olacaq neçə? 10. Üstə gəl cəmini istəyirsə, üstə gəl böyüyü də ən böyük sona 0-la bitən 2 rəqəmli ədəd 90-dır. Deməli, digəri də olacaq neçə? 90 olacaq və bunların cəmidir, 100-ə bərabərdir. Bərabərdir 100. Bunların cəmini istədi, cəmdir 100-ə bərabərdir. Keçiriş növbəti çalışmada yazır ki, rəqəmləri təkrar olunmamaqla 5, 6, 7 rəqəmlərindən düzələn və 2-yə bölünən 3 rəqəmli ədədləri yazın. 2-yə bölünməsi üçün sonu nə olmalıdı? Düt rəqəm olmalıdı. Yəni düt ədədi olmalıdı. Burda da məlumdur ki, 6 sonda yazılacaq. 5 ilə 7-nin yeri sadə dəyişəcək. 1-ci ədəd olarsa 576, digər də olacaq 750 6. Daha digərləri ola bilməz çünki 6 ortada və ya həm də əvvəldə gələ bilməz ki, çünki bu rəqəmlərdən istifadə olmaqda təkrarlanmayan deyir. Yəni ki, eyni rəqəm bir e, neçə dəfə, yəni 2 dəfə, 3 dəfə yazıla bilməz burada. Ona görə də təkrarlanmayın deyirsə, deməli sadəcə 2 ədəd var ki, yəni bu rəqəmlərdən 2 ədəd düzəltmək olar ki, 2-yə bölünən 2 ədəd düzəltmək olar daha dorsun. Keçiriliş növbəti Tədqiqatda yazılır ki, rəqəmləri təkrar olunmamaqla 0, 2, 3, 5 rəqəmlərindən düzələn və 5-ə bölünən 4 rəqəmli ədədləri yazın. Diqqətli olun, 5-ə bölünən deməli sonu 0 və 5 olacaq. Burada 2, 3 əvvəldə iştirak edəcək. Ona görə də diqqətli olaq. Yəni 5 əvvəldə iştirak edə bilər, 0 yox, amma 5-in əvvəldə iştirak etdiyi ədədin yazılışında 0 da sonda iştirak etməlidir ki, nə olsun, 5-ə qalıqsız bölünsün. İlk olaraq kiçikindən başlayırıq, yazırıq 2 e, yənişi diqqətli ola 2035 bu ən kiçidir sıfırı ortada yazdıq diqqətli ola daha sonra növbəti artıq sıfır nə olacaq sıfırla 3 yerin dəyişəcək e, çünki eyni ədəd yazılmır o zaman e, nə 2000 305 diqqətli olaq 2305 daha sonra yazırıq e, artıq sıfır e, Arxaya gedəcək, lap sona gedəcək, alça 2350. Növbəti ədəd neçə olacaq? Artıq nə oldu? 2 ilə başlayanlar qutardı. Biz 3 ilə yazılan ədədləri yaza bilərik. Diqqətli olaq. 3 ilə yazırıqsa 3-dən sonra 0 2 25. 5-ə bölünənlər yazsa sonu 5 olmalıdır ya da 0 olmalıdır. Daha sonra yenə də eyni qayda ilə 3 2 05 3 2 e, daha sonra da 5 0 yəni ki 3250 mən e, bunları bu şəkildə oxumağım, yəni ədədin oxunuşu deyil, sadəcə rəqəmlərin yazılışı e, oxuyuram. E, nə oldu? Yazdıq bunu e, 3250. Daha növbətin yaza bilmədiyimizə görə artıq 5-i 1 e, ədəd qalıb ki, 5-i də əvvələ yazırıq. 5 yazdıq. 3 3 e, yox, daha doğrusu 2-ciyi yazaq ilk öncə. E, 2 3 0 və 5 3 2 0 e, yaza bilərik ki, neçə ədəd yazdıq? 1 2 3 4 5 6 7 8 ədəd yazdıq ki, e, bu ədədlər hansılardır? 5-ə bölünən, qal, e, 5-ə qalıqsız bölünən ədədlər oldu. Baxarsınız, bəlkə də mən yazarkən hər hansı bir e, ədədin yazılışını unutmuşam, onu da diqqətli olub araşdırıb tapa bilərsiniz. Əgər ki elə bir e, ədəd buraxmışamsa siz yazarsınız. Keçiriş növbəti çalışmada yazır ki, 3-ə bölünən ədədləri seçib yazın. 3-ə bölünən ədədlər burada aşağıda yazılıb 127, 243, 1971, 2370, 1752, 775, 934, 5331. İndi nə eləyək? 3-ə bölünmə əlamətinin xatırladı hansılardır? 3-ə bölünmə əlaməti

nə? Ədədin rəqəmlərinin cəmi 3-ə bölünürsə, həmin ədəd də 3-ə bölünür. Deməli biz verilmiş ədəd, ədədin rəqəmlərini cəmləyirik. 3-ə bölünürsə, deməli bu ədəd yazarıq bu bölünən olur. 172 neçə edir? Cəmi 10 eləyir. 10 bölünmür 3-ə, qalıq qalır. Deməli bu olmaz. Üstünə bir dənə xətt çəkək. 243 2 ilə 4 eliyəcək 6, 3 ilə 3 gələndə eliyir 9. Bəli, bölünür. Deməli birinci ədəd olacaq 2 200 deyirəm. 243. Növbəti 1971-də 10 18 eləyir. Bu da bölünür 18 üçə bölündüyünə görə deməli 1971 də bölünəcək. 1971 də bölündü. 2370-də 2 3 7 0 bu da 12 eləyir. 12 bölündüyünə görə deməli 2370-də bölünmüş olacaq. Keçiriş 1752 8 13 15 olacaq bunların cavabı 15-də bölündüyünə görə deməli 1752 də nə olacaq bölünəcək. Yəni tam bölünmüş olacaq. Daha sonra 775-dir. 7 7 14 o da 5 19 bölünmür. Üstünə bir dənə xətt çəkək. 9 3 12 o da 4 16 bu da bölünmür. 16 da qalıqla qalıqsız bölünmür. Daha sonra 5 3 3 11 o da 112 bölünür. Deməli 5331 də bölünmüş olacaq. Bu da oldu nə? 3-ə bölünən ədədləri seçib yazdıq bu qədər. Daha sonra çalışma 6-ya keçirik. Altdə yazır ki 9-a bölünən ədədləri seçib yazın. 9-a bölünmə, yəni ədədlərin oxunuşuna vaxt aparmaq istəmirəm, səssiz-səssiz deyəcəm. 9-a bölünmə əlamətləri xatırladaq hansı idi? Eyni 3 kimidir. Rəqəmlərinin cəmi 9-a bölünürsə, deməli bu ədəd də 9-a bölünür. Ədədin rəqəmlərinin cəmi 9-a bölünürsə, bu ədəd də 9-a tam, yəni qalıqsız bölünür. 2386 yazıblar. 2 ilə 3 5 eləyir. 13 19 bölünməyəcək, deməli üstünə xətt çəkirik. 90283-də 9211, bu da 819, bu da 322 bölünməyəcək. Bunda üstünə xətt çəkirik. 54911, bu da 18. 18 deməli bölündüyünə görə 5427-də bölünəcək. Birinci ədəd olacaq 5427. İkincisinə baxırıq, növbətinə baxırıq. Tazı. 6 6471 də 6 4 eləyəcək 10 7 17, o da 1 18 deməli bölünür. Bu da eləyəcək 6471 6471 də bölündü. Növbəti olacaq 8883, 3 dənə 8 24 eləyir. O da 3 27 27 9-a bölündüyünə görə demə 8883 də bölünür. Növbəti ədəd 675-dir. 6-dan 7 13 elə 13 üstünə də 5 gəldikdə 18 bölünür. Deməli, bu da bölünəcək 675-də bölünmüş olacaq. 5287-yə baxırıq. 5 də 2 7 elə 7 elə 8 gəldikdə 15 elə 15 üstünə də 22 gə 7 gəldikdə 22 elə baxın. Deməli, 22 bölünmədiyinə görə bunu da üstünə xətt çəkirik. 1971 1971-də 18 elə. Deməli, 1971 də nədir? Bölünmüş olacaq. Bu qədər. Budur nə oldu? 9-a bölünən ədədlərin siyahısı oldu. Yəni ki, ədədlərin ədədlər oldu. Keçirək növbəti çalışma 7-də yazın. Hər rəqəmdən bir dəfə istifadə etməklə 4, 5 rəqəmlərinin köməyiylə düzələn və 3-ə bölünən 3 rəqəmli ədədləri yazın. 3 rəqəmli ədədləri yazın deyir. Diqqətli olaq. Hər rəqəmdən bir dəfə istifadə etməklə 4, 5, 6 rəqəmlərinin köməyiylə düzələn və 3-ə bu ədədlər 4, 5, 9, 15 edir. Ümumiyyətlə bu ədədlərdən bu rəqəmlərdən neçə ədəd düzəlirsə hamısı 3-ə bölünəcək çünki bunların cəmi 15 edir. Ona görə də ilk öncə kiçini yazırıq. 456, daha sonra 465, daha sonra 4 5 yerində isə artıq 5 gələcək amma 546 daha sonra 564 nə olacaq 6 gələcək amma 645 və 654 ədədləridir ki bu ədədlər nə olacaq 3-ə qalıqsız bölünmüş ədədləri bunları da yazdıq. 8-ə nə yazır? 8-ə yaz ki, 3-ə bölünən ən kiçik və ən böyük iki rəqəmli ədədlərin cəmini tapın. 3-ə bölən ən kiçik necədir? Ən kiçisi iki rəqəmli 10-a 10 bölünmür, 10-a bölünmür, 12 bölünür. Deməli, ən kiçiyi 12-dir. Üstə gəl cəmini istəyirsə, üstə gəlir. Ən böyük iki rəqəmli də ən böyük iki rəqəmli 99-dur. 99 3-ə bölünürsüm ki, bunların cəmi 18 elə, deməli, digərində nə çıxdı? 99 oldu və bunların cəmi də eləyəcək 111 eləyik. 110 1 olacaq ki, demə 111 özü də 3-ə qalıqsız bölünür. Bu qədər. Keçirik növbəti çalışmaya. 9-a 9-da nə yazır? 9-a yazın ki, 9-a bölünən ən kiçik və ən böyük 3 rəqəmli ədədlərin cəmini yazın. Ən kiçik 3 rəqəmli ədəd 100-dur. 100-dən 1 vahid kiçik 99, 9-a bölünür. Ona görə də 99-un üzərinə bir dənə 9 gəlsin, nə çıxır? 108-dir. Deməli, ən kiçik 3 rəqəmli, yəni 9-a bölən ən kiçik 3 rəqəmli 108-dir. Ən böyüyü isə Əlbəttə ki, ən böyük üç rəqəmlər müxtəlif olan demir burada. Ən böyük üç rəqəmlərdən cəh. Ən böyük də 999-dur. Bunu da yazırıq 999. Bərabər 8 ilə 9 7 eləyəcək. E, burada 0 diqqətli olaraq e, ümumiyyətlə 108 eləməyəcək. 107 1007 eləyəcək. 1000 107 cavabı alacaq. Çünki 108 üzərinə 99 gəlirik, 1 vahid kiçin gəlirik. Deməli 1000 gəlib 1 çıxarıq da. Yəni 1000-in üzərinə 108 gəldik, 1i çıxarıq, eləcək 1000 107 cavabını almış olaruq. Bu da 9-un cavabı oldu. Davam eləyirik, növbəti səhifəyə keçək, növbəti səhifə. Düşey aşağı. Növbəti səhifə çalışma 10. Onda yazır ki, 6-ya bölünən ədədləri seçib yazın. 6-ya hansı ədədlər bölünür? Dir ki, eyni zamanda 3-ə və 2-yə bölünür. 2-yə və 3-ə bölünən ədədlər ə, həm də 6-ya bölünür və ya xodda belə də deyə bilər ki, 3-ə bölünən bütün cüt ədədlər 6-ya da qalıqsız bölünmüş olacaq. Deməli nə olmalıdır? Cüt olmalıdır və 3-ə bölünməlidir cüt olmalıdı və 3-ə bölünməlidir. Yəni bir neçə şəkildə deyə bilərik. İlk öncə 3-ə bölünməsi cüt olmasına baxırıq, cütdür. Deməli bölünə bilər. Təkdirsə ümumiyyətlə tək bölünməyəcək. İndi baxaq ki, görək bu 3-ə bölünür. 2 3 neçə edir? 5. 12 15. Bəli, on, 15 bölündüyünə görə deməli birinci ədəd elə 23730 olacaq. Digərinə keçirik cütdür və əcə rəqəmlərin cəmi 3+3+3-ə bölündüyünə görə deməli 1110-da bölünmüş olacaq. Keçirik növbəti 2142-də neçədir? 3, bu da 479 bölünür. Bölünürsə deməli 3-ə bölünürsə deməli cüt ədədi olduğuna görə nə olacaq? 6-ya da bölünəcək. Bu da eləyəcək 2142. Və bir də hesablayaq. 3 7 9, bəli düzdür. Növbəti 5784 düytdü. Bahat görə 3-ə bölünür. 12 20 20 24 24 bölündüyünə görə deməli 5784 də nə olacaq? Bölünmüş olacaq. 3461 təkdir. Buna heç ehtiyac yoxdur. Ehtiyac yoxdur deyəndə, yəni bunu artıq nəyin edirik? Bu bölünməyəcək digəri e, 2003-dür. Bu da təkdir. Heç e, bunu e, saymağa ehtiyac yoxdur. 3-ə bölünsə, bölünməsə fərq yoxdur. Tək olarsa bölünməyəcək. 5202-dir. Baxaq buna. Cütdür. Amma e, görə 3-ə bölünür mü? 5 ilə 2 7 o da 2 9 yəriz. Deməli nə olacaq? 5202 də bölünmüş olacaq bu qədər. Keçiririk ki, növbəti çalışmaya, növbəti çalışma 11-dir. 11-də deyir ki, 4-ə bölünən ərəlləri seçib yazın. 4-ə bölmə əlamətinin xatırladaq, hansıdır 4-ə bölmə əlaməti? Deyir ki, son 2 rəqəminin əmələ gətirdiyi ədəd. Yəni son 2 təhlil ilə onluğu birlikdə yazırıq ə, və birlikdə bu təhlil ilə onluğun, yəni son 2 rəqəminin əmələ gətirdiyi ədəd 4-ə bölünürsə, bu ədəd ə, nədir? 4-ə bu ədəd özü də 4-ə tam qalıqsız bölünür. Və ya son iki rəqəmi 0-la bitərsə, bu ədəd yenə də nədir? 4-ə qalıqsız bölünmüş olacaq. İndi nə eləməli? Son iki rəqəminə baxırıq. 30-dur. 34-ə Otuz bölünürmü? Xeyr. Deməli bu bölünməyəcək. Son iki rəqəmi 0-la bitdi. Bit başqa bir şeyə ehtiyac yoxdur. Deməli bölünəcək. Hansı ki bölünməyəcək, üstünə xətt çəkirik, bölənlərin altından xətt çəkərəm ki, bir də orada yazmağa ehtiyac yoxdur. Daha sonra baxırıq. 94, 94 bölünürmü? Xeyr, bölünmür. 94 bölünmürsə, deməli bu da bölünməyəcək. 96 bölünür, 94 bölünməyəcək. 60 bölünür, bəli, 15 dəfə bölünür, deməli nə olacaq? Bu da bölünəcək 7760 də bölünür. Son iki rəqəmi 12-dir, deməli 85012-də bölünəcək. 24 də 24 bölünür, deməli 924-də bölünəcək. 72 bölünür, deməli 5672-də bölünəcək. 68 68-ə bölünür, deməli 1168 də bölünmüş olacaq. Sadəcə 2 ədəd var ki, bunlar bölünmədi, qalanları 4-ə bölünmüş oldu. 12-yə keçirik. 12 dənə yazı yazın, 8-ə bölünən ədədləri seçib yazın. Burada 8-ə bölmə əlamətləri də 4-ə bölmə əlamətlərinə oxşuyur, amma bir qayda var ki, son 3 rəqəminin əmələ gətirdiyi ədəd və ya son 3 rəqəmi 0-la bitərsə bunlar nə olacaq 8-ə bölünmüş olacaq. Aha, indi e, Bahad Cürək birinci nədir? E, 13000, yəni 3-ü 3 e, son 3 rəqəmi nədir? 168-dir. 160, yəni 16 bölünür mü? 16 bölünürsə 160 bölünür. Deməli daha bir 8-ə gəlsək 168-də bölünəcək. Deməli nə oldu? Bölündə 6-dan xətt çəkirik daha sonra 448 448 400 bölünür 48-ə bölünür deməli nə olacaq 15448-ə bölünəcək daha sonra 100 yenə də 168-dir deməli bu da bölünür 328 328 320 bölünür, yəni 32 bölünür, va diqqətli olun, 32 bölünür, 8-ə bölünür. Deməli nə olacaq? 328 də nə olacaq? Bölünmüş olacaq. Bunda altından xətt çəkirik. Diqqətli olaq. 648 600 bölünür? Bəli, 600 bölünür. 48-ə bölünəcək. Necə 600-ün bölündüyü? Necə bir 648-in bölündüyü? Necə? 64 bölünür? Bəli, bölünür. Deməli 8-də bölünəcək. Nə oldu? 648. Yəni bir qədər diqqətli ol. 64 bölünür, bölünür. Yəni 640 bölünəcək. O zaman 8-ə bölünür. Sonra 100 1870 872-dir. 872-də 800 -də bölünür. 800 bölünürsə 72 də bölünür, bəli. Deməli 872 də bölünmüş olacaq. Bax, e, diqqətli olaq. Əgər şey 87 bölünmürsə, nə edirik? 800 və 72 ay. 800 bölünür, bəli. 72 də bölünür, bəli. Deməli 872 də bölünmüş olacaq. Daha sonra 56 5 5600 ümumiyyətlə təkdirsə bu bölünməyəcək. E, tək. Ədəd. Ancaq cüt ədədlər. Diqqətli olaq. Tək ədəddirsə üstünə bir xətt çəkisə heç ehtiyac yoxdur buna baxmağa bu qədər nə oldu hamısı bölündü də bölünməyən qaldı mı bir də sazı bir dənəsi tək ədədi vardı bu bölünmədi qalanı nə oldu bölünmüş oldu çünki hamısının altına xətt çəkmişik Keçirik növbəti çalışma 13-ə 13-də görəş nə yazır? Yazır ki, 416, 512, 3816, 342, 645, 772, e, 774, 582, 660 ədədlər daxilində 2-yə bölünən, 3-ə bölünən, 6-ya bölünən ədədləri seçib yazın. 2-yə bölünən ədədlər əlbəttə ki, cüt ədədlərdir. Hansı hansı ki, cütdü yazırıq. Birincisi ilə 416, sonra 512, 512, daha sonra 512 816 816 daha sonra 342 342 daha sonra 645 bölmür çünki təkdi bölmür 772 772 774 774 582 582 664 664. Bəs qutardıq. Bu sadə bir dənəsi tək ədəd var ki, o bölünmədi. Bütün cütədələr bölünür. Daha sonra 3-ə, 3-ə isə nəyin edirik? Rəqəmlərin cəmi lazımdır. 4 1 5 6 11 bölünmür. 512 ə, neçə edir? 8 edir. Bu da bölünmür. 816 nə səkkiz edir? Rəqəmlərinin cəmi 5 üstə 1 gəlir, 6 o da üstə 2 gələndə 8 edir. Bölünür. 816 bu ə, 15 edir, deməli bölünəcək 816 nömrətinə baxaq 342 34 7 o da 2 9 eləyir bölünür deməli 342-yə böləncə 342 bölünmüş olacaq. 645 64 10, o da 5 neçə oldu? 15 oldu. 645 də bölünür. Keçirək 772 bu eləyir 16 eləyir. 7714, o da 2 16 bölünmür. 774 77 14-dən 4 14, 18 bölünür. Demək 774 də bölünmüş olacaq. Diqqətli olaq. 582 582də 5 8 13, o da 2 15, bu da bölünür 580 2-də bölünmüş oldu. Daha sonra da 664-də 12, o da 4 16 72, bu da bölünmür. İndi diqqətli olaq. Hansı ədədlər ki, həm 2-yə bölünür, həm də 3-ə bölünüb eyni zamanda, deməli bu 6-ya da bölünəcək. İlk olaraq 816-ya qədər, yəni ki, eynilik təşkil etmir. 816 Nə oldu? 86 burada da var, hər ikisində var. Yazırıq 816. Daha sonra 342. Deməli nə olacaq? Burada nə qədər cüt ədədi var? Ümumiyyətlə 3-ün qarşısında nə qədər cüt ədədlər var? Bunlar 6-ya da bölünmüş olacaq. Burada yazırıq 342. Növbəti olacaq 645, təkdir. 774, 774 və 582, 582. Səh. Yəni 3-ə bölən bütün cüt ədədlər 6-ya da qalıqsız bölünür. Keçirik növbəti. Çalışma 14-ə görək 14-də nə yazır? Bir qədər düşə aşağı. Yazır ki, ulduz işarəsinin yerinə elə rəqəm yazın ki, ədəd 3-ə bölünsün. Ədədin 3-ə bölünməsi üçün rəqəmlərinin cəmi 3-ə bölünməlidir. 7 ilə 4 nə sayı eləyir? 7 ilə 4 ee 11 eləyir. 11-in üzərinə neçə gələndə, 4 gələndə 15 eləyəcək və ya hoxda neçə gələndə 7 gələndə 18 eləyəcək. Ya 7 yazarıq, ya 4 yazarıq, fərqi yoxdur istəsə elə 7 yazırıq. Bu deyəcək 774. Deməli bölünür. Daha sonra 3-ə bölmək, ancaq 3-ə bölünsün deyir. 856. 8 5 15 19 19 19-dan sonra 3-ə bölünən 21-dir. Deməli, neçə qalır? Burada 2 i̇ki çatmır. 2-ni yazırıq bura. 2 i̇ki, ikincisi aşağıdadır. Mən alternativ. Deməli 1 7 8 15 neçə qalıb? 15dir amma 13, o, o da 2. Neçə eləyəcək? 15 eləyəcək. 15 olmalıdır. 2 3 7 2 ilə 3 5 eləyəcək 12. Bir dənə neçə gəlməlidir? 3 yazsaq elə 15-ə bölünür. Bizdən istəmir ki, bir neçəsini yazaqsa, birini yazaq, başa düşəcək. 1 1 3 o da 4. Dörd. 4 dörd, 4-ün üzərinə neçə gələndə həm 6 ola bilər, həm də cəm 9 olarsa bölünəcək. 4-ün üzərinə 5 gələk burada 9 olsun. Deməli, nəticə olacaq 1512 bölünmüş olacaq. Daha sonra 7 2 9 15 bir dənə 3 yazaq olsun 18. 8 9 4 neçə eləyəcək? 17 21 bir dənə 21 bir dənə 6 yazaq olsun 27. 7 8 15 20 bir dənə 4 yazsaq olacaq 24. Bu qədər, deməli bu ədədlər nə oldu? Bölünmüş oldu. Keçirək növbəti çalışma. 15, 15-də yazılıb olduğu işarəsinin yerinə elə ədədlər, elə rəqəmlər yazın ki, ədəd 9-a bölünsün. Yəni bunların cəmi 9-a böllərsə, bu ədəd də 9-a. 5 7 neçə eləyəcək? 12. Bu da 9 21. Neçə lazımdır? 27 olması lazımdır. Neçə çatmır? 6 çatmır. 6-nı yazdıq. 9 8 17 24 neçə çatmır 3 çatmır 27 olmalıdır bölünsün. Daha sonra 6 9 15 23 var. 23-ü 27 olması üçün 4 çatmır. Bu da 27 olarsa bölünəcək. 7 7 2 9 bu da 11 20 neçə çatmır? 7 çatmır. Bu da yazdıq. 6 9 artıq 2 dənə rəqəm burada var. 2 ulduz var. Əb e, yoxdur. 6 ilə 9 neçə edir? ee 15 eləyir. Bir dənə bura 5 yazsaq 20 eləyəcək. Bir dənə 7 yazsaq 27 eləyəcək. 5 3 8 eləyir. Bir dənə bura 9 yazsaq neçə eləyəcək? 17 eləyəcək. Yox, 9 yaza bilmərik çünki çatışmayacaq. Və 18 olmalıdır. Burada 8 var. ee 10 lazımdır. Demə 4 yazırıq bura. Bir də bura neçə yazarıq? 6 yazarıq ki, bu da eləyəcə. neçə? eləyəcək neçə? 5436 eləyəcək. Deməli 5436 bölünmüş olacaq. 45 9 bu da neçə eləyəcək? 6. 15 3 çatmır. 3 də yazırıq bura. Burada 2 ulduz var. 6 ilə 9 15 eləyir. Bu da 6. Elədi 21. Neçə çatmır orada? 6 çatmır birinə 2 yazsaq, birinə 4 yazsaq nə olacaq? Artıq ıı, ıı, 6 eləyir. Bu da bir də hesablaq. 21 düz 27. Bu qədər çəsirli növbəti çalışma 16-ya görə 16-da nə yazır? Yazır ki, 53834, 77645, 9084, 8781, 9174. 6061 ədədlərindən hansı 11-ə bölünür? 11-ə bölmə əlamətlərini xatırladaq. 11-ə bölmə əlamətlərində deyir ki, ə, ədədin tək yerdə duran rəqəmlərinin cəmi ilə cüt yerdə duran rəqəmlərinin cəminin fərqi 0 olarsa və ya ə, bu fərqi, bu fərq 11-in misilləri olarsa, yəni 11-ə bölünərsə, deməli bu ədəd 11-ə bölünür. Yəni bir biraz bir açıqlı verə. Məsələn ki, tək yerdə birinci ədəd 5, 1, 3 və ə, neçə 5-ci ədədləri yazmalıyıq? Neçə edicə? 5, 5, 8, 4. Neçə elədi? 13, 17, düzdürmü? 13, 17 yazırıq. 17. Çıxmalıyıq. Cüt yerdə duranlar 3-nə 3-dü. Bu da eləyəcək neçə? 6. 17-dən 6-nı çıxsaq neçədir? 11. 11-ə böl 11, 11-ə bölünür. Deməli bu ədədlər nə olacaq? 11-ə bölünəcək. 6-nı xətt çəkirik. Bax diqqətli olaq. E, növbəti ədədə bax. 7 ilə 4 e, tək yerdədir. Bunların cəmi neçə eləyir? 11 eləyir. Yazırıq 11. Çıxılsın. Daha sonra 6 ilə 5 də 11 eləyir. 11 eləyir. Bunların da fərqi 0-a bərabərdirsə deməli yenə də bölünür. Deməli fərqi 11-in mislləri olarsa, mislləri yəni 11-ə bölünən ədəd olarsa Yəni bu lərin fərqi 11-ə bölünən ədəd olarsa və ya da bu lərin fərqi 0 olarsa, bu ədəd nədir? 11-ə bölünür. Yenə yəni də altından xətt çəkirik. Digər tərəfdən baxırıq. 9 8 ni şey eləyəcək 17 - 0 = 4, eləyəcək 4. Bu da bərabərdir 13 eləyir. Deməli bölünməyəcək. İndi üstünə bir daha xətt çəkib, bunun da üstünə bir daha xətt çəkmiş olaq. 8 8, 8 16 - yəni tək yerdə olanlar. Sözücüyə so, 7 ilə bir də neçə eləyir? 7 ilə bir də 8 eliyəcək ki, burada 16-dan 8 çıxanda 8 eliyir. Bu da olmaz çünki 0 və ya 11-ə bölünən ədəd olunmalıdır. Bunda üstünə bir də xətt çəkirik. 9 7 16 9 7 16 - 1 ilə 4 də piş eləyir, çıxırsan 5-i bərabərdir 11. Deməli bu 11 11-ə bölündüyünə görə bu ədəd də nədir bölünmüş olacaq. 6 6 12 çıxılsın 0 1 1, bu da bərabərdir 11 eləyir. Deməli bu 6061 də bölünmüş olacaq. Bu qədər keçirik növbəti çalışma burada yer tutmayacaq. Növbəti çalışma 17 17 yazır ki 7743 vurulsun 6982 hasilinin 4-ə bölünməsindən alınan qalığı tapın. Bax, diqqətli olaq. 4-ə bölmək əlamətini bilirdik ki, son 2 rəqəmini əmələ gətirdiyi ədəd 4-ə qalıqsız bölünürsə, bu ədədin də qalığı budur. Əgər qalıqlı bölünürsə, yəni neçə qalıq qalarsa, deməli bu ədədi də böləndə qalıq o qədər qalacaq. O zaman baxırıq ki, 43. 43 4-ə bölünür? Bəli, qalıq qalıq qalacaq. Neçə qalıq qalacaq? 40 e, bölünür, 3 qalıq qaldı. Deməli, burada qalacaq 3 qalıq qalacaq. Burada mən sadəcə qalığı yazıram. 1-ci e, vuruqda 3 qalıq qalır. 2-ci vuruğa baxırıq. Diqqət! Hər bir vuruqda olan, bax, bu qaydanı da deyirəm. Hər bir vuruqda olan qalıqları tapıb onların hasilini növbəti dəfə 4-ə -də bölürük. Qalıq neçə qalarsa, deməli bu 2 ədəddə qalıq o qədər qalacaq bu 2 ədədin hasilində də qalıq o qədər qalacaq. Yəni bir qədər tam deyim. Daha sonra baxırıq 82. 82-də nədir? 80 bölünür də 82 bölünmür. Burada qalıq neçə qalır? 2 qalır. 2 qaldı. 3-ü vururuq 2-yə. 3-ü 2-yə vuranda nə çıxır? 6. 6 dördə bölünsə nə olacaq? 6-nı dördə böləndə bir dəfə bölünür. Qalıq nəça qalır? Qalıq qalacaq. 6-nı dördə bölsək mən burada bərabərlik binayı. 6-nı dördə bölsək bir dəfə bölünür. Qalıq nəça qalır? 2 qalır qalıq. Deməli bu 2 ədədin hasilində də qalıq nəça qalığı tapın? Qalıq nəça olacaq? Qalıq 2 olacaq. Yəni bunun bir eş. Hər bir, yəni bu sadəcə 4-ə bölünmə əlaməti üçün deyil ay, hər bir halda, yəni vuruqlar Qalıqlar hesablanır, vurulur bir-birinə, qalıq ıı, o şəkildə tapılır. Yəni burada necə tapdıq, digərlərində o qaydalar tapar. Digərinə keçirik. Yazır ki, 2376 vurulsun 5784 hasilində 5-ə bölünməsində alınan qalığı tapın. Yox, mən 19-u deyirəm, 18-ə baxaq. Hazır 17 17dir. 17243 * 19562 hasilində 8-ci hasilin 8-ə bölünməsində alınan qalığı tapın. İlk öncə 243. 240 bölürükə 24 bölünür. Burada 240 bölünsək 3 qalıq qalacaq. Birincisində nə qaldı? 3 qalıq qaldı. Diqqətli olağ ha. 562-də 560, yəni 56 bölünür. Burada 2 bölünmədiyinə görə 2 qalıq qalır qalıq qaldı mı? Bərabərdir bunların hasili 6. 6 8-ə böləndə 0 dəfə bölünəcək, qalıq da qalacaq, 6 qalacaq. Deməli, bunların da qalığı neçədə? 6-dır. Burada da qalıq oldu nə? Qalıq oldu 6. Bu da 18 üçün. Keçiriş növbəti 19-a. Yazır ki, 2376 ə, vurulsun 5784 hasilində 5-ə bölünməsində alınan qalığı tapın. İndi diqqətli olaq. 6 6 e, 5-ə neçə dəfə? Yəni 6 qalıq qalacaqdı. Sonra 5 və e, nə olmalıydı? 0 olmalıydı. Amma burada 6 varsa, 6 5-ə bölürük. 6 5-ə bölünəcək 1 dəfə, qalıq 1 qalacaq. Deməli, birincisində qalıq 1-dir. Vurulsun. İkincisi də 4-dür. 4, 4 5-ə 0 dəfə 4 qalıq qaldı. Deməli, ikincisində qalıq 4-dür. 1 4-ə vurulub nə şey eləyir? 1 dəfə 4-ün eləyəcək e, 4 eləyəcək. 4-ü də 5-ə bölsək 0 dəfə bölünəcək. Qalıq qalacaq neçə? 4 qalmış olacaq. Deməli, burada da qalıq neçədir? Qalıq 4-dür. Qalıq 4. Keçirik növbəti 20-yə. 20-də yazılır ki, 7775 vurulsun 8888 88, 88 hasilində 3-ə bölünməsində alınan qalıb tapın. Burada da eyni qaydadır. Rəqəmlərinin cəmi 3-ə böləndə qalıq neçə qalırsa, deməli bu ədəddə də qalıq o qədər qalacaq. 7 7 7 21, bu da 5 neçə elədi? 24. 24-ü 3-ə bölsək qalıq 1 qalacaq. vurulsun digər tərəfdə. <coughs> üzrə sayım bir qədər. 8887-nin 2-yə bölünməsində burada diqqətli olaq. 8 8-ə 24, bu da 7 elədi, necə? 31. 30 e, yuxarı başlayın. E, 4 dəfə 8 neçə edir? 32. 32 3-ə böləndə qalıq qalacaq 2. Düzdürmü? 2 qalıq qalır. Və əlavə 1-i 2-yə vuranda 2 eləyir. 2-ni də 3-ə böləndə 0 dəfə bölünəcək, qalıq qalacaq 2. Deməli burada da qalıq neçədir? 2-dir. Bu da e, 20. 21-ə baxaq. 21-də yazır ki, 5555. Bizdə fərqi yoxdur. Burada bir tək ədəddisə deməli qalıq 1-dir. Ə digər tərəfdə də ə, tək ədəddir 7-dir, düzdürmü? Ə, deməli nə olacaq? Burda da qalıq 1 bir qalacaq. 1 də 1-ə vuranda elə 1 eləyir, 1 də 2-yə böləndə 0-a bölünəcək, qalıq qalacaq 1. Nəyə görə mən 1-i 1-ə bölürəm? Niyə 2? Əslində ə, bu sizi çaşdırmasın. 6 həqiqətən də 8-ə 0 dəfə bölünür yəni bölünmürsə 0 də bölünür. Qalıqdakı elə o bölünmürsən, neçədirsə burada o qalığı göstərir. Bax bu gələcəkdə sizə lazım olacaq. Ona görə də xatırlatmaq istədim. Daha sonra 2 2-də də yazır ki, 22-də bax daha doğrusu. Burada 2-nin dedikdə qalıq necədir? Qalıq 1. 1384 vurulsun 591 hasili 6 hasili 6-ya bölünürmü? Niyə? ə diqqətli olaq bu ədəd əgər şey bax burada bilməliyik nəyi bilməliyik əgər vuruqlardan hər hansı biri 6-ya bölünsəydi, iki vuruqdu, ikisindən biri 6-ya bölünsəydi, hasil də 6-ya bölünərdi. İndi baxa görək ki, vuruqlardan 1.591 100% bölünmür. Bölünmür, bu heç. Digərinə baxırıq. Bunlar nə olmalıdı? Bu cüt ədəddir, amma 3-ə bölünməlidir. 7 ilə 3 neçə edir? 10. Bu da 8 ədədi 18. Bu da 4 neçə edir? 22. 22 3-ə bölünmür. Deməli, vuruqların heç biri 6-ya bölünmürsə, hasil də 6-ya bölünmiş olmaz. Yəni bunu da bilmək lazımdır. Bu qədər deməli naya görə bölünmür. Bunu da izahım verdi ki, yəni ən azı vuruqlardan biri 6-ya bölünərsə, e, hasil də 6-ya bölünəcək. Bölünmədiyinə görə də bölünmür. İndi e, burada nə yazır? Yazır ki, hasil 80-ə bölünür mü? Nəyə görə? İndi yenə də eyni qaydaya baxırıq ki, 680 68 bölünmür. E, deməli 68 bölünmürsə, nə olacaq? 600 bölünür diqqətli olaq burada 600 bölünür 60 8 bölünməsə də 600 bölünür deməli 680 də bölünmüş olacaq 680 bölünəcək Nə, nəyə görə çünki 60 bölünür 60 60 bölür 600 bölünür deməli 80 də bölünəcək ona görə də 680 bölünür vurugla bölünürmü bəli bölünür nəyə görə vuruglardan bir ən azı biri bölünürsə digəri də bölünmüş olmalıdır də belə oldu, bölünür nəyə görə bölünür? Çünki vuruqlardan biri ən azı biri bölünürsə, hasil də bölünmüş olacaq. Bu da 23 idi, keçirik 24-ə görək 24-dən nə yazır? Yazır ki, 1888 1882 ədədindən hansı ən kiçik ədədi çıxmaq lazımdır ki, fərq 3-ə bölünsün. Başa düşün bir də deyə, ə, ə, 1882 ədədindən hansı ən kiçik ədədi çıxmaq lazımdır ki, hə fərq 3-ə bölünsün? Baxırıq burada. Ə, qalıq nəçə qalırsa, o qalığı çıxarıq. 1-nə 89 eləyir. Bu da 8 10 7. 10-dan 2 gəlir 19. 19 bölünmür. Neçə böləcəkdi? 18 bölünədir. Deməli 1 çıxmalıyıq ki, ə, nə olsun, 3-ə bölünsün. Ən kiçik ədəd 1-i çıxırıq ki, Nə olmalıdı? Yəni biri də çıxsaq, əslində 4-ü də çıxsa amma ən kiçiyini istəyir. Çünki biz 4-ü də çıxsa yəni bölünəcəydi. 7-ni də çıxsaydı, də çıxsaydı e, nə olacaqdı? Bölünəcəydi. Onu da çıxsaydı amma ən kiçiyini istədi. Ən kiçik biri çıxmalıyıq ki, nə olsun, bölünmüş olsun. Keçirək e, 25-ə görə 25-də nə yazılır? Bir qədər düşə aşağı. E, videomuz e, bir xeyli bu səhifədə dayanacam. 25-də yazır ki 4A35, yəni ki 4 rəqəmli ədəddir. Üstünə xətt çəkib 4 rəqəmli ədədinin 9-a bölünməsi üçün A neçə olmalıdır? 9-a bölünməsi üçün rəqəmlərin cəmi 9-a bölünməlidir. İlk öncə e, burada yazılan rəqəmlərin cəminə baxırıq. Bunlar 12 edir. 12 daha üstünə neçə gəlsək e, 9-a bölünən ədəd alınacaq? 6 gəlmək 18 olmalıdır. Daha doğrusu 12-dən böyük e, 9-a bölən ədəd 18. Deməli, neçə çatmır burada? 6 çatmır. Variant hansıdır? C variantıdır. Doğru cavab. C variantı olacaq ki, əgər 6 yazsaq, cavab bu rəqəmlərin cəmi 18-ə və 9-a tam bölünəcək. 26-ya baxırıq. 26-da yazır ki, 1, 3, 4, 5 rəqəmlərindən bir dəfə istifadə etməklə 2-yə bölünən neçə üç rəqəmli ədəd yazmaq olar? Üç rəqəmli ədəddən söz gedir. Deməli biz nə yaza bilərik? Sonu sadəcə bir dəfə burada sona həmişə 4 olmalıdır ki, 2-yə. -ya Deməli yaza bilərik 134. Düzdür mü? Daha sonra 154 Yazdıq mı? Artıq 100-dən başlayanı yazmırıq. Daha sonra ə, bir dəfə istifadə edə bilərik çünki digərlərini istifadə edə bilmərik. Daha sonra yazırıq 314, 354. Yazdıq mı? Daha sonra 514, 500 başlayaq. 534 və digərlərində yaza bilmərik bu qədər. Deməli neçə dənə 6 dənə yazdıq. C variantı olacaq. Cavabımız yenə də cavabımız yenə 6 olar. Bu qədər. Növbət çalışmaya keçək. 27 yazıç istənilən ədəd 5-ə bölündükdə aşağıdakılardan hansı qalıq alınmaz? İlk öncə nə vaxt qalıq alınacaq, onu bilməliyik. Həmişə qalıq böləndən bölə 5-ə bölürsə, deməli bölən 5-dir. Böləndən kiçik olmalıdır. Bölənə bərabər və ondan böyük ola bilməz qalıq. E, burada da baxırıq ki, böləndən kiçikdir. Yalnız bir dənəsi 5-in özüdür ki, bölənə bərabərdir. Deməli heç vaxt 5 ola bilməz qalıq, 5 qala bilməz. Do ö, hansı qala bilməz? Onun soruşur. Deməli A variantı doğru cavab, neçədir? 5-dir A variantında. 28-də yazır ki, 28 aşağıdakılardan hansı 3-ə bölünür? Aşağıdakılardan hansı 3-ə bölünür? İlk öncə baxırıq. 1273 e, 13 eləyir burada cəm deməli bölünmür. B-yə baxırıq. 9 6 15 bu da 5 20 eləyir. Bu da bölünmür. 7-lərə baxırıq ki, neçədən 7 daha doğrusu c variantına baxaq. 4 5 neçə 9. Bu da 3 12 doğru cavab c variantı olacaq. Amma 7-lərə də baxırıq. Burada da 4 də 7 28 28-ə bölünmür. 27 olmalı idi bölünməsi üçün. Deməli hansı bölünür? 4521 c variantı doğru cavab. 29-a e, baxırıq. Yazı ki, 9A6B 4 rəqəmli ədədi 9-a bölünür. A + B cəmi ən çox neçə ola bilər? Ən çox olması lazımdır. Ən çox olması üçün də biz e, nə ilə məşğul olmalıyıq? İlkincə 9-a e, nə vaxt bölünəcək? Onu 9 ilə 6 niçə edirik? 10 e, 9 ilə 6 15 edir. Deməli biz 27 almalıyıq. Nə qədər böyük ala bilərsə, məsələn ki 15-in üzərinə artıq 2 dənə 9 yazsaq 18 gəlir, 33 bölünməyəcək. Deməli biz burada birini təkcə A-nın yerinə 9 yazdıq. Digərinin yerinə neçə yaza bilərik? 9 yazdıqsa burada 13 neçədir burada? 15. 12 gəlməlidir. Burada neçə qaldı? 3 qaldı. 9la 3-ün cəmi də neçə eləcək? 12 eləyir. 12-nin cavabı da doğru cavabda D variantıla verib 12. Bu qədər görək çalışmalar az olsa digərlərini də izah edirəm. Əgər şey çoxdusa burada bitmiş olur. Əgər e, yoxdur saat saatlıq olacaq video. Davam eləyək. 30-da görək nə yazır. Yazır ki, 7x8x05 rəqəmli ədəd 9-a bölünür. x-i tapın. 9-a bölünən x-i tapın deyir. 7 ilə 8 necə eləyir? 15. 15-in üzərinə də nə gəlib? 0 gəlsə belə 15 elə. Deməli x-lər eyni ədəddir. 15dirsə bu ikisinin cəmi nə olmalıdır? Əgər ki, 18 olacaq tək ədəd 18-in 3 gəlməkdir. 2 ədədin cəmi heç vaxt tək ədəd ola bilməz. İstər 2 eyni ədədin cəmi heç vaxt tək ədəd olmaz. Məsələn ki, istər tək ədəd olsun, rəqəm olsun, istər cüt rəqəm olsun, bunların ikisinin cəmi cüt olacaq. Ona görə də diqqətli olaq. Ə, deməli biz 7 ilə 18 olmamaldı bunların cəmi. Nə olmalıydı? Bunların cəmi 27 olmalıydı. Çünki tək ədədin üzərinə tək ədəd gəlsək ə, nə olacaq? Ə, tək ədədin üzərinə cüt ədəd gəlsək nə olmalıdır? tək ədəd olmalıdır ki, cəm də 27 olmalıdır. 18 ola bilməz. Nə bir daha deyirəm, nəyə görə 18 ola bilməz? Çünki bu 15-in üzərinə 3 gəlmək ki, 3 tək ədəddir. Heç vaxt eyni ədədin 2 qatı tək ədəd olmaz. İstər 1 istər 2, istər 3, istər 4, heç vaxt eyni ədədin 2 qatı, ədədlə, yəni mən rəqəm demirəm, 0 da orada götürəcəksiniz, ona görə də ədəd deyirəm, heç vaxt 2 ədədin cəmi tək ədəd olmaz. Ona görə də burada tək ədəd o x-lərin tək olma ehtimalı yoxdur. Yerdə qaldı cüt olma ehtimalı. Yəni 12 gəlməlidir. 12 neçə hansı 2 ədədin cəmi 12 edir? Hansı ədədi 2-yə vurduqda 12 edir? 6-nı. Deməli doğru cavab nədir? B variantıdır. Bu qədər keçirək 31-ə 31-də görə nə yazır? Yəni yazı. 1, 2, 5, 6 rəqəmlərinin köməyi ilə 3-ə bölən rəqəmləri rəqəmləri fərqli fərqli neçə iki rəqəmli ədəd düzəltmək olar? 3-ə bölünən rəqəmləri fərqli neçə iki rəqəmli dəyən, rəqəmləri fərqlidirsə eyni rəqəmdən istifadə olunmamalıdır. İki rəqəmli, sadəcə necə olmalıdı? İki rəqəmli olmalıdı, rəqəmləri fərqli olmalıdı və 3-ə bölünən olmalıdı. 3-ə bölünən ilk öncə nə olmalıdı? Elə götürürük 12 tölünürmü? Bəli, bölünür. Sonra nə iç olacaq? 15 bölünürmü? Bölünür, bəli. İndi diqqətli olar. 21. Daha sonra 21 3-ə bölünür, bəli. Sonra 51 görürsüz 5-lə 1-in yerində halı də dəyişirik nəyə görə? Çünki bunların ədədlərinin rəqəmlərinin cəmi bizə lazımdır. Daha sonra diqqətli olar. 6- ilə hər hansı birini yaza bilmərik. Diqqətli olaq ha. Bax burada 2 ilə 6-nı yazsaq olmaz. Düzdür mü? 2 ilə 6 8 eləyir. 1 ilə 6 7 eləyir. 5 ilə 6 11. Deməli 6-nın iştirak etmə yoxdur. 6 heç biri ilə iştirak elənməyəcək burada. Yəni bunu da bilməyimiz lazımdır. İki rəqəmli söz, iki rəqəmli düzəltmə. Neçə iki rəqəmli ədəd düzəltməyə olar deyir. Deməli 6 ilə düzəldə bilmərik biz. Heç bir ehtimal yoxdur. Çünki bu rəqəmlərin cəmi 6 ilə düzəlirsə heç vaxtı 3-ə bölünmür. 6-nı çıxartdıq, yerdə qaldı 1 2 5. 1 2 5-dən də nə oldu? 1-lə 2, 2-lə 1, 1-lə 5, 2-lə 1, 2-lə 5 olmaz, 2-lə də 5 olmaz. Sadəcə 1 bunların 1 2-nən və 1 5-dən iştirak edib düzəldə bilərdi ki və düzəltdik. Cavabda nə çıxdı? 4 oldu. C variantı, variant C variantında verilib. Növbəti çalışma keçirik 30, 2, 32 32-yəki aşağıdakılardan neçəsi 6-ya bölünür? Neçəsi 6-ya bölünür? İlk öncə düz olmalıdır. Daha sonra baxırıq ki, 3-ə bölünür bu. 2 3 5 12 10 16 18 bölünür 1. Altına xətt çəkirik. 7 4 11 13 diqqətli olaq. 7 4 11 13 14 bu da 4 18 bu da bölünür. 8 9 17 24 28 bölünmür. 5 6 11 18 24 bölünür. Bu da tək olduğuna görə bölünməyəcək. Deməli, neçədən oldu? 3 dənə oldu. B variantı 3. Bu qədər keçirik. Növbəti 33-ə. 33-də yazdır ki, 3 2 1 A4 rəqəmli ədədinin, yəni üstünə xətt çəkib 4 rəqəmli ədədinin 15-ə bölünməsi üçün A neçə olmalıdır? İlk öncə 15-ə bölünmə əlamətlərini xatırladaq. Nə idi? Eyni zamanda 3-ə və 5-ə bölünməlidir. Eyni zamanda 3-ə və 5-ə bölünməlidir. Həm 3-ə bölünməlidir o ədəd, həm də 5-ə bölünməlidir ki, bu ədəd 15-ə də bölünsün. Deməli, sonu nə olmalıdır? Sonu 5 olmalıdır. Yəni 0 və yaxud da 5 ola bilər. Diqqətli olaq. İlk öncə baxır ki, bu rəqəmlər neçədir? Rəqəmlərin cəmi neçədir? 3 2 neçə elədi? 5 o da 1 6, düzdürmü? 6. Burada A neçə olmalıdı? Neçə? A neçə olmalıdı? Sadəcə A burada 0 olmalıdı. Başqa bir ədəd ola bilməz. 5 olsa bölünməz. Deməli 0 olmalıdı. Və elə doğru cavabda A variantında verib, doğru cavab 0 nəyə görə 0-dır çünki 0-dan fərqli. Yəni sonu 0 və ya 5-lə qutarmalıdır bu 100% -ı. çünki 15 varsa, e, yəni həm 5-ə bölünməlidir, həm də 3-ə bölünməlidir. 5-ə bölünə bilər. Məsələn ki, burada 5 beş yasaq 5-ə bölünəcək. Amma ki diqqətli olaq, bu 3-ə bölünməlidir. 3-ə bölünməsi üçün yalnız 0 olmalıdır çünki rəqəmlərin cəmi 3-ə bölünməlidir. E, bu qədər. Keçək e, növbəti çalışmaya. Düşəndəm ki, bayaq da e, bir 42 çalışma varmış. 34-də yazır A-nın bəzi qiymətlərində 611.600 611.600 80 neçədə 8 8 A 6 rəqəmli ədədində ədədli 6-ya bölünür. Həmin də qiymətlərin cəmini tapın. Həmin qiymətlərin cəmini tap anın bəzi qiymətə, anın bəzi qiymətləndi, yəni müxtəlif qiymətləri ola bilər. Bu qiymətlərin cəminin də tapılan neçə olacaq? Nə olmalıdı? Cüt ədəd olmalıdı burada. Həm də ki 3-ə bölünməlidir. İlk öncə baxırıq burada 8, 14, 24. Düzdür mü? Tik bir də bir də baxaq. 6, 14, yox 22. 22. 22-dən böyük neçədir? Deməli 22-dən böyük 3-ə bölünən 24 olmalıdır. Nəcə çatmır? Deməli 2. Üstə gəl. Daha sonra 27 bölünür, amma 27 olmaz. 30 bölünür, həm 2-yə bölünür, həm də 3-ə bölünür. Amma burada 22 nəcə çatmır? 8. 8 yazıb daha 8-dən böyük yaza bilmərik ki, 8-dən böyük rəqəm var 9. 9 da yazsaq burada nəcə olacaq? 30 digə 31 olur, 31-də bölünmür. Nə 2-yə, nə də ki, 9 yasaq ümumiyyətlə bölünməyəcək. Düz tərəf rəqəm olmalıdır. 2 ilə 8-in cəmi də eləyir 10 eləyir. Düzgün cavab da hansı variantda verilib? B variantında verilib və doğru cavab B variantı olacaq. Keçirik növbəti 35-ə. 35-də yazır ki, aşağıdakı ədədlərdən hansı 15-ə bölünür? 15-ə bölmə əlamətlərini xatırlatmışdı. Bir də deyək ki, 3-ə və eyni zamanda 3-ə və 5-ə bölünməlidir baxırıq ki, ilk olaraq A variantına baxırıq. 74, yəni 11, 15, 18, hə, 10 hansı bölünür deyir? Elə A variantı bölünür. Deməli 7 ilə 4 neçə eləyəcək? 11. Üstə 4 gəlsək neçə eləyir? 15. Üstə 3 gəlsək 18 eləyir və sonu 0-la qutarır. O cümlədən də A variantı doğru cavab elə A variantı. Digərlərinə ehtiyac yoxdur. Vaxt itirməyin. Siz digərlərini yoxlayırsız və doğru cavabın A variantı olduğunu buradan bildik. 36-ya baxırıq, görək ki 36-da nə yazır. Yazır ki, aşağıdakı ədədlərdən hansı 5-ə və 9-a bölünür? 5-ə bölünməsi üçün nə olmalıdır? Sonu 5 olmalıdır. 9-a bölünməsi üçün nə olmalıdır? Rəqəmlərinin cəmi 9-a bölünməlidir. Birincisi A variantına baxaq. 1 3 nçə edir? 4 11 16. 16 bölünmür 9-a. Deməli bu ədəd də bölünməyəcək. Daha sonra B-yə baxırıq. 2 3 5 edir. Bu da 8 15. Bu da 15 deyirəm 13 artıq başlayıram çaşmama 2 ilə 3 5 8 13 bu da 18 18 həm həm 5-ə bölündüyü üçün nəyə görə 5-ə sonra sonu 5-ə bölünür də sonu 5-dir 9-a da bölünür çünki rəqəmlərin cəmi 18-dir deməli doğru cavab nədir B variantıdır digərlərin ehtiyac yoxdur baxma 37-yə baxırıq 37 yazılıb ki n n hansı rəqəmlər olduqda 80 n 15 beş rəqəmli ədədi 3-ə bölünür 3-ə bölünməsi üçün nə olmalıdı? Bax bu ədədin rəqəmlərinin cəmi 3-ə bölünməlidir. 8 ilk öncə yazılan rəqəmlərin cəminə baxaq. Bu da eləyəcək neçə? 14. 14 olması üçün n1 ola bilər. Daha sonra üstə gel. Bunların cəmi yox, cəmi istəmir, üzün sayın. Hansı ədəd qiymət rəqəmlər olduqda deyir? Birincisi 1 bir ola bilər. Daha sonra artıq 3-vahid, 3-vahid artırıb ata -artı gedirik. 4 ola bilər. Daha sonra 7 ola bilər. Daha sonra 3-də gəlsək 16, 10, 10 rəqəm deyil, rəqəmandan söz gedir. Deməli 147 cavabı hansındadır? 147 cavabı C variantındadır. Deməli doğru cavab C variantındadır. 38-ə baxırıq. 38-ə görə ki 3-ə bölünən neçə iki rəqəmli ədəd var? 3-ə bölünən Neçə iki rəqəmli ədəd var? Bunun sayını tapmaq üçün ən böyük iki rəqəmli ədədi ney edirik? Bölürük 3-ə. Söhbət iki rəqəmli ədəddən gedir və burada bir rəqəmli ə, ə, alınan qismətdən bir rəqəmli ədədləri bölürük. Bax 99 ən böyük iki rəqəmdir. Bunu bölürük 3-ə. Və bu qismətdən, yəni burda nə çıxılacaq? Bundan çıxırıq bir rəqəmli ədədləri bölürük. Ən böyük bir rəqəmli ədəd 3-ə bölən bir rəqəmli ədəd 9. 9-u bölürük 3-ə. Bax bu birinci qismətdən ikinci qisməti çıxarıq. 99 3-ə bölünsə 33 eləyir. 33-dən çıxarıq. 93-ü 3-ə bölük 3 böldük, üç eləyir. 3 xanda yerdə cavab olacaq neçə? 30. Deməli neçə iki rəqəmli var? 30 var. Nəyə görə bunu çıxdı? Çünki bax burada 99-u 3-ə bölsək ümumiyyətlə 99-a qədər 3-ə bölünən ə, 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 ədədlərin sayını tapmış olarıq. Burada axı bir rəqəmli ədədlər də var. Bu bir rəqəmli ədədlərin sayını çıxdıq. Yəni 3-ü çıxdıq yerdə qaldı 30. Deməli 30 oldu cavab. Baxırıq cavaba. D variantında verilib. Deməli doğru cavab nə olacaq? D variantı olacaq. Keçiriş növbəti çalışma 4-ə bölünən neçə iki rəqəmli ədəd var? Eyni qaydadır. Deyin yərik 4-ə bölən ən böyük iki rəqəmli 96-dır. Bölürük 4-ə. Bundan çıxırıq neçəni? 4-ə bölən ən böyük iki rəqəmli iki rəqəmli bir rəqəmli ədəd bizə iki rəqəmli 8-dir. 8, 8 bölürük 4-ə bərabər 96-nı 4-ə bölsək eləcə 24. 24-dən də çıxırıq 2-ni, yerdə qalacaq 22. Ə, üzr istəyirəm. 20, e, nəçi oldu? 22. Cavab 22 olacaq. Variantlara baxırıq. Bu da D variantında verilmişdir. Bu qədər 40-a baxırıq. A hansı rəqəm olduqda 51 A4 A5 rəqəmli ədədi 18-ə bölünür? 18-ə bölmə əlamətlərini də xatırladaq. Deyir ki, eyni zamanda 2-yə və 9-a bölünən. Yəni ki, burdan belə çıxır ki, 9-a bölünən cüt ədədlər ə bu xatırlamağı deyək 9-a bölünən cüt ədədlər, yəni 2-yə bölünürsə deməli cüt ədəddir, həm də 9-a bölünməlidir. Deməli, nə olacaq? A-nın qiyməti cüt ədəddir. Mütləq cüt ədəd olmalıdır ki, bu 18-ə bölünsün. Cüt ədəd isə indi bizə A-nın hansı rəqəm, A hansı rəqəm olduqda və ə, bunların cəmi nə olmalıdır? Bax diqqət, 2 dənə ə, ə, cüt ədəd olmalıdır və bunları hesabladıqda o 9-a bölünməlidir. Yəni 5 bir neçə eləyir, 6 o da 1 9 eləyir. Neçə elədi? 9 deyirəm. 10 eləyir. Deməli burada neçə olmalıdı? 18 olmalıdı. 18 olması 8 çatmır. 8i 2-yə bölsək nə olacaq? 8i bölsək 2-yə bərabər də 4 eləyəcək. Deməli a = 4 olar. a hansı qiymətindədir? a hansı rəqəm olduqda? 4 olduqda. 4 də b variantda verilib. Deməli doğru cavab b variantındadır. Keçirik 41-ə. 41-də yazır ki, 23a üç rəqəmli ədədini 6-ya bölünməsi üçün a rəqəminin neçə mümkün qiyməti var? A rəqəminin ilk öncə a rəqəmi cüt olmalıdır və bu cüt ədəd nə olmalıdır? Hansı cüt ədədlər? Yəni 2 ilə 3 bir də bu cüt ədəd 3-ə də bölünməlidir. Bunların rəqəmlərinin cəmi 2 ilə 3 neçə edir? ə 5 eləyir. 5-in üzərinə hansı cüt hələ də gəlsək, deməli 4-ü gəlməliyik. 4-ü gəlsək 9-a bölünəcək. Düzdürmü? 4-ü gəldiksə bir də neçəni gələrik? 8-i gəlsək nə olacaq? ə yox, bağışlayın. Deməli, nəçi oldu? 4-ü gəldik, 9 oldu. Bir də 3 gəlsək, yox, 7 olmaz. ə daha bir 7 olmaz. Sadəcə deyir ki, Şəgəmlədi 6-ya bölünməsi üçün A rəqəminin neçə mümkün qiyməti var? A rəqəminin 1 dənə mümkün qiyməti var da, daha digəri artıq nə olmalıdı? Burada 2 ilə 3 digəri ola bilməz də 4 yaza bilərik, düzdürmü? Daha sonra 7 yaza bilərdik, amma 7 yaza bilmərik çünki tək ədəddir, nə olacaq bilmirəm. Daha sonra 1 3 də artırsaq 10 olacaq. Burda hə onu da yaza bilmə. 10 rəqəmdir. Rəqəm deyil, ədəddir. Deməli doğru variant 1-dir və A variantda verilib. Cavab A variantı olacaq. Bu qədər. Keçirik sonuncu, nə, nəhayət sona gəldik. 1 saatı Demək olar ki, tamamlayırıq. Gəlib çatdıqda biraz təsərrühat danışdım, üzrünüzə salın. Hə 42-də yazır ki, n-in yerinə hansı rəqəmləri yazdıqda 3200 nə bilim neçə, yəni n5 nə bilim neçə, 32n5 4 rəqəmli ədədi 3-ə bölünür. n-in yerinə hansı ədədi yazmaq lazımdır ki, 3-ə bölünsün? Bu rəqəmlərin cəmini tapın. Deməli bir neçə rəqəm yazmaq olar. İlk öncə baxaq ki, rəqəmlərin cəhabı burada yazılan rəqəmlərin cəmi neçədir? 3 ilə 2 5 eləyib, bu da 5 neçə elədi? 10. Deməli n-in yerinə 2 yazsaq, yaza bilərik. Rəqəmlərin cəmi üstə gəlir. Daha sonra nə yazaq? 2 yazırıqsa daha üstə 3 vadi gəlib 5 yaza bilərik. Nə olacaq? 15 olacaq. Daha sonra üstünə bir də 3 vadi gələrik, neçədir? 8 yaza bilərik. Düzdür mü? 2 1 8 neçə idi? 15. Deməli bu rəqəmlərin cəmi neçə oldu? 15 oldu. Bu da C variantında verilib. Doğru cavab D variantı olacaq. Bu da sonuncu çalışma oldu və biz 1 saatı tamamlamadan 42 çalışmanın izahını verdik. 42 çalışmanı izah elədik. Bu qədər. Növbəti video izahlarda görüşənə qədər. Amma bəyənin və dəstək olun.